Rüşvət almaqda təqsirləndirilən Mədəniyyət Nazirinin sabiq müavini Rafiq Bayramovun cinayət işi üzrə iltidai istintaq başa çatıb. Təqsirləndirilən şəxs barəsində toplanan cinayət işinin materialları baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Qeyd edək ki, Mədəniyyət Nazirinin müavini olmuş Rafiq Bayramov və Mədəniyyət Nazirliyi yanında Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Zakir Sultanovun vəzifə səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edə Çoxsaylı qanuna zidd əməllərə yol vermələrinə dair məlumatlar əldə edilib. Dövlət Təhlükəsizlik Xidməti 2020-ci il mayın 8-də məhkəmənin qərarı əsasında Rəfi Bayramov və Zakir Sultanovun xidməti və yaşadıkları ünvanlara keçirdiyi baxış zamanı mədəniyyət nazirliyinin vəzifəli şəxslərinin qəbul etdikləri pul vəsaitlərinin məbləğinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstinada araşdırmaları zamanı dövlət büdcəsindən ayrılan vəsaitlərin bir hissəsinin Zakir Sultanov tərəfindən müntəzəm olaraq məlməlsə alınmasına əsaslı şübhələr müəyyən edilib. Dövlət təhlükəsizliyi xidmətində aparılan cinayət işi üzrə Rafiq Bayramov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, vəzifə saxtakarlığı, Zakir Sultanov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və mənimsəmə faktlarına görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilib. Nərmin Aydınqızı Baku TV